Louvre muzeyi dünyanın ən məşhur muzeylərindən biri, 1793-cü ildə açılan və sahəsi 60.000 kvadrat metr olan muzey Parisdə yerləşir. Hazırda yerləşdiyi ərazinin sahəsi 160.106 kvadrat metr olmaqla dünyada böyüklüyünə görə 3-cü yeri tutur. Bu sahənin 58.470 kvadrat metrini ekspozisiyalar tutur. Muzey Parisin mərkəzində Senanın sağ sahili Rivoli küçəsi paytaxtın birinci ətrafında yerləşir. Muzeyin binası qədim kral sarayının binasıdır. 14-cü Ludovikin atlı heykəli meydanın başlanğıcını göstərir. Həmçinin bura Parisin ən qədim yaşlaşmış hissəsi hesab olunur. Muzeydəki rəsm nümunələri öz çəkilmə dövrlərinə görə seçilir və Fransada müxtəlif kolleksiya yığan insanların vaxtı ilə şəxsi pulları vasitəsilə aldıqları çoxsaylı əsərlər də saxlanılır. Bu proses Kapetinglər sülaləsinin dövründən etibarən formalaşmağa başlamışdır. Bu muzeydə demək olar ki, hər şey var. Buna görə də muzeyi universal adlandırmaq mümkündür. Onun kolleksiyasına böyük coğrafi və tarixi nümunələr daxildir. Burada Qərbi Avropadan tutmuş İran, Yunanistan, Misir və Yaxın Şərq incəsənətinədək rast gəlmək olar. Avropanın müasir mədəniyyət nümunələri, yəni 1848-ci ildən bizim dövrümüzədək olan eksponatlar Orsay muzeyində və Jori Pompidou mərkəzində nümayiş olunur. Asiya ənənələrini özündə birləşdirən kolleksiyalar isə Guimet muzeyində gələn qonaqlara baxmaq üçün təklif olunur. Burada hətta Afrika, Amerika və Okeaniyanında incəsənət nümunələri qorunur ki, onlara da Sahilyanı Branly muzeyində tamaşa etmək mümkündür. Louvre'un ən tanınmış eksponatları Hammurapi qanunları, Miloslu Venera və Samofrakiyalı Nika heykəlləri, Gioconda, yəni Mona Lisa və Leonardo da Vinci'nin digər rəsmləri, Rembrandt və Titian'ın əsərləri, Eugène Delacroix'ın xalqa yol göstərən azadlıq rəsm əsəri sayılır. Louvre dünyada ən çox ziyarət edilən muzey adlandırılır. 2007-ci ildə burada 8,3 milyon nəfər olmuşdur. Louvre'un əsas hissəsini qala istehkamı tutur. Həmçinin burada 1190-cı ildə Kral Filip Avqust tərəfindən inşa edilmiş Böyük Louvre qalası da var. Bu qalanın tikilməsinin əsas səbəblərindən biri Senanın daim göz altında olması, yəni yoxlanılması idi. Vikinglər dövründən bilindiyi kimi bura onların ənənəvi yolu adlanırdı. 1317-ci ildə Tampliyerlər ordeninin mülkiyyətinin Malta ordeninə keçməsindən sonra kral xəzinəsi Louvre'a köçürülür. 5-ci kral bu qalanı yeni kral iqamətgahına çevirir. Lakin 1528-ci ildə 1-ci Fransiskin əmri ilə Louvre qalasının köhnə böyük qülləsi dağıdılır və 1546-cı ildən etibarən qalanın möhtəşəm kral sarayına çevrilməsi işləri başlanır. Bu işlərin aparılması və qalanın tikilməsi Pierre Lesconun başçılığı altında aparılır və 2-ci Henrix və 9-cu kralın dövründə də davam edir. Binaya 2 yeni artırma əlavə olunur. 1594-cü ildə 2-ci Henrix Louvre'u Tuileries sarayına birləşdirməyə qərarı alır. Bu Yekaterina Mediçinin arzusu nəticəsində həyata keçirilir. Dördbucaq həyətə malik olan bu sarayın memarları isə əvvəlcə Le Mercier, daha sonra isə Louis Levo olmuşdur. Bu memarlar 13-cü və 14-cü Ludovikin hakimiyyət dövründə işləmişlər. Bu kralların sayəsində sarayın həyəti əvvəlki böyüklüyündən 4 dəfədə artıq vəziyyətə gətirilərək tam şəkildə genişləndirilmişdir. Sarayın bəzəklərinin hazırlanması və oradakı işləmələrin edilməsi həmin dövrün görkəmli rəssamları olan Poussin və Romanelli və Lebrinə tapşırılmışdır. 1678-ci ildə sürətlə gedən işlər qəflətən dayandırıldı. Bunun əsas səbəbi 14-cü Ludovikin kral iqamətgahı kimi Versal sarayını seçməsi idi. Bir müddət Louvre diqqətdən kənarda qalır. Yalnız 18-ci əsrdə Louvre'da yeni layihələr üzərində işlənməyə başlanılır. Bu vaxt baş verən əsas hadisələrdən biri isə Louvre'un muzeyə çevrilməsi idi. Layihə 15-ci Ludovikin rəhbərliyi ilə başlasa da Fransa inqilabı ilə başa çatır. Muzeyin qapıları ilk dəfə 8 noyabr 1793-cü ildə adi vətəndaşlar üçün açıq elan edildi.
1989-cu ildə sarayın mərkəzinə şüşədən hazırlanmış piramida qoyuldu. Onun memarı Amerikalı Yu Ming Peidir. Beləcə bu videomuzun da sonuna gəldik. Bu cür maraqlı videoların davamı üçün Nə Olsa kanalına abunə olun. Bir sonraki videoda görüşənədək hələlik.